Bilmədim, məncə boş-boşa oturmağın mənası yoxdur. Düşünürsən? O qədər futbol oynayır, bir dənə komandamız yoxdur. Niyə də olmaz futbol komandası? Nə qura bilərəm, adı nə olur? Onu tapmaq lazım. Tapdım, Kalinev var. O, mükəmməl olar. Kaşanlar. Məncə, qurmaq sevisiyin də nəyi boş-boşa oturmuşur. Ha, logo olur. Dur, getdiyi logon hazırlanaq. Dur, getdiyi logon. Gəl. Transfer etmək istədiyimiz qapçının məşqlərinə baxırdıq. İstədiyimiz qapçı artıq komandadaydı. Qapçımız artıq məşqlərə başlamışdı. İlk stoperini transfer etdik. Komandamız uğur qazanmaq üçün möhkəm məşq edildi. Məşqlərin ardından komandamız çıxdığı ilk 3 oyunun ikisini qalibiyyət ilə başa vurdu.
komandamız artıq hədəfinə çatmışdı.